Nazlı Hanım bir priora tapdı zağrəngi. Bir priş tapmışam ama salonun oturacakları üzləri karı çivirəkdədir. Kondisioneri var mı? İşleyir kondisioneri. Yaydı birinci kondisioneri soruşuram, ürəyim dözmür. Kondisioneri işləyir var. Var, işləyir kondisioneri. 2013. Dımıxı, o prişin içində oturanda gəli oturdun tərpənməyəsən. Abi elə içində dayanırsan sakit yerində. Bir dənə sürücü əmr versə ki, sür. Əsas o sür, dayanma. Yol səhəndə sür. İli 2013. Sonu real alıcı, sizdən gərək etdərsin 8.5 edərik. 8.5? Bir şey satırdınız bazarda. 9.5 deyirdik. Pis deyil ha, elə bir qiyməti münasibdir. Qabağı da təmizdir, bakanın germetikləri hamısı yerindədir. 1.15'in qiyməti deyirsiniz. Kondisioneri olan maşın üçün normal bir qiymətdir. Motoru, karabkası, ümumi vəziyyəti, granatların vəziyyəti. Onlarda heç bir problem yoxdur. Yoxdur. Rulovoyun vəziyyəti, yağ axıtmazdı, nəsə. Tərtəmizdir. Tərtəmizdir. Necədir Nazlı xanım? İzadı varmı? Bir siqaret izadı. İyi qoxu gəlmir. Bunu mən bilmək istəyirəm. Buna oturacaqların altı nədir? Dəridir. Yoxsa parçadır. Mən özüm çıxılış demək. Çıxılış yüksək. Nefçaladan. Salam olsun Nefçalı əhlinə. Çox sağ olsun. Bana Nefçalı əhli nə ilə dolanır? Nə yiyir, nə içir? Balıq. Ancaq balıq, yay qışı balıq. Balıq bəs zəhv. Duzlu balıq, yayda duzlu balıqdır. Pivəni. Dolmalıq balıqlar olur da. Dolmalıq. Yəni ki, ləvəngi falan, içi doldurmağı, onu deyirsiniz. Aha, içi doldurum. Nazlı xanım, yaxşı balıq olsaydı mən deyirəm. Qonaq çağıran yoxdur da deyirəm biz Nefçalıya. Hamı söz verir, belə çıxmadı. Birisi izləyiciyə çıxmaq şərti ilə. Zəhv vururam, sonra zəhv çatmır. Kim qonaq çağırır? Zəhv çatmır, qaçırlar. Bir dənə nömrə neçə yıldır işlədirəm. Allah köməyiniz olsun. Sağ olun, çıxılır. Bir əlaqə nömrəsi deyin zəhmət olmasa. 051-601-601 601 48-85 Maşını mən ümumi olaraq göstərib. Xarici görüntüsü. Arxada pərdələrdir. Nazlı. Yaman at yeriz. Ola bilər, amma biraz üzgünəm. Telefonumu da əlindən saldım. Yerə sıxırdı. Eybi yox, eybi yox. Baxın. Bizdə izlərimizdən kimi